Şehidin atası dedi ki, doğrudur, biz səbr eləməyə çalışırıq. Ama bu ət parçası bu ürəyimizə hükm edə bilmirik. Günü gündən o ürəyimiz daha da sızırlayır. 30 il bu şehidimizin yaxınlarının günü gündən artıq sızdırdığı ürəklərdən budalı çəkən ermənilər, budağı görsədən erməni havadarları, Allah onları 2020-ci ildə 44 günlük müharibədə Ali Başkomandanımızın, şəhidlərimizin, iki döyüşçülərimizin, qazilərimizin əlinə onların o intiqam, onların o bir daha məğlub etmə hissini görsətdi. Və ermənilərin əksəriyyəti o döyüşlərdə layiqi cəzasını aldılar. Allah bir daha ermənilərə cəzasını ətaləsin. Allah Taala cəm şəhidlərimizə rəhmət, şəhid valideynlərinə, qardaş bacılarına, övladlarına, xanımlarına səbir, qazilərimizə şifa, igid döyüşçülərimizə can sağlığı, məclisimizdə ziyalılarımız əyləşir, müəllimlərimiz əyləşir. İndi isə sözü ziyalılarımıza verək inşallah. Hörmətli mərasim iştirakçıları, əvvəla xahiş edirəm, çəkiliş getdiyi üçün nəzərə alasınız, sakitçiliyi əməl edəsiniz. Siz hərəkətə yol verməyəsiniz. Yəni, mümkün qədər daha mükəmməl çəkiliş alınızı o baxımdan. Demək, bu günləri 30 il bundan əvvəl və bizim daim Bayatan Hacı'nın dediği kimi şəhidlərimizin hörmətli mərasim iştirakçıları yenidən eyni sözümüzü təkrar etmək ehtiyacı yarandı. Demək ki, bugün müqəddəs bir məkanda, Xındırıstan məscidində Birinci Qarabağ müharibəsinin şəhid qəhrəmanı Abbasoğlu olan Şirin oğlunun şəhid olduğu günü qeyd edirik. 30 il bundan əvvəl Ağdam rayonunun ən böyük kəndi olan Məzili uğrunda gedən döyüşlərdə şəhid olmuş Abbasoğlu Roman Şirin oğlu. O 1954-cü il təvəllüd yaşına malik idi və 12 iyun 1993-cü ildə şəhidlik zirvəsində ucaldı. Ümumiyyətlə, bayaq da acı xatırlattı. Mərzili 1-ci və 2-ci Qarabağ müharibəsində 16 mülki 39 hərbi şəhid verib. Yəni, mərzililərin Qarabağ uğrunda gedən döyüşlərdə itkilərinin sayı bu qədərdir. 16 nəfər əlli var və s. Ümumi ən böyük itki isə torpaqlarımızın itkisi idi və şəhidlərimiz də elə torpaq uğrunda canlarını fəda etmişdilər. Ümumiyyətlə, Ağdam rayonun Qarabağın sipərin oğlu oynuyordu. Hamının bildiyi kimi 6000-dən çox şəhid verib və bütünlükdə Azərbaycanın bütün yaşayış məskənlərindən, məkanlarından Qarabağ uğrunda gedən döyüşlərdə şəhidlər var. Xahiş edirəm bir dəqiqəlik sükutla bütün şəhidlərimizi yad edək. Allah rəhmət eləsin. Hörmətli tədbir iştirakçıları, indi də icazənizlə milli və dini adət-ənənələrimizə uyğun olaraq axundlara, hacılara söz verək, Quran oxusunlar, sonra məclisimizi davam edək.
Muhammed, Ali Muhammed. Vətənimizin uğrunda, torpaqlarımızın uğrunda şəhid olan bağlarımızın da pak ruhu haqqında səlavat. Elimizin, ulamızın, kəndimizin şəhidləri ki var, 39 nəfər vətən şəhidi, mülkü şəhidimiz nə qədər deyil, 16 nəfər mülkü şəhidimiz nə ruhuna səlavat. Allahümme sallallahu aleyhi ve sellem. Gözləri yolunda qalan, həsrət çəkən 30 il öz əcdadların, öz nəsillərinin, əzizlərinin qəbirlərini həsrət qalmış mərzili qəbir sanmanı bəl haqqında bir səlavat göndərək. Allahümme sallallahu aleyhi ve sellem. Allahümme sallallahu aleyhi ve sellem. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم والسماء وَالْحَمْدُ
Hüseyin aleyhisselam ve cehenne ve iyyâkum bi tarihi me'al ma'amil mehdi min kanali Muhammed selamatun aleyhim ecme'in fela şerefu ve hürmeti cüdani pula satmam sana ele dün kesmiş şerafet ata kurbanın olun atalar için mende yoktur ona ya gayet ata kurbanım olum. Bu büyük nimete indi kabrimin ziyaretinden gelirem ben nece şükredeyim vermişsem Allah sana rahmet.
İmam Hüseyin Aleyhisselam, məxsusən bütün şəhidlərimiz və eləcə də yad elədiyimiz şəhidimiz Loğman Abbas oğlunun şəhid Loğman Abbas oğlunun ruhuna bir həftir. Fatiha. Şəhidlərimizin adını deməyə bilərəm. Çox maraqlıdır ki, 92-ci il bugünkü gün əslən mərzilindən olan göz həkimi Nizami Şükürov da şəhid olubdur. Və eyni zamanda milli qəhrəmanımız Allahverdi Bağlov da şəhid olubdur. Ümumiyyətlə, bütün şəhidlərimizin Allah Teala ruhu şad eləsin. Onların yeri onsuz da cənnətlikdir. Bilirsiniz, insanların ən böyük mərtəbəsi şəhidlikdir. Bundan yuxarı insanların mərtəbəsi yoxdur. Mən elə isə bilirəm ki, Abbasov Loğman Şirin oğlunun timsalında bütün şəhidlər öz adlarını Azərbaycan tarixinə qızıl hərflərlə yazdırılmış insanlar. Onlar nə qədər ki, bu xalq var, bu xalq yaşayır, onlar bu xalqın qəlbində həmişə yaşayacaqdır. Məni həmişə bir məsələ narahat edir və onu mən burada deməliyəm. Ümumiyyətlə, çox əslində, Qarabağ müharibəsi, Qarabağ müharibəsidir. Onun nə birincisi var, nə ikincisi var, ola bilsin ki, bundan sonra olacaq. Qarabağ müharibəsində şəhid olan bütün insanların hamısının yeri cənnətlikdir. Allah Teala onların ruhu şad edəsin. Eyni zamanda günləri, bu anın gününə yemişdiyimiz Abbasov Loğman Şirinoğlu'nda. Abbasov Loğman Şirinoğlu demək olar ki, mənim həm yaşımdır. Uzun müddət bizim münasibətlərimiz olubdu. Onun dayısı oğlu Abdullayev Yavruz da buradadır. Mənim yadıma düşür ki, Abdullayev Elbrus ilə Loğman 72-ci ildə səfərlənmələmsə o sirkin böyründə də yerdə qalırdınız siz. Dəfələrdən mənim rəhmətdə daimla boş qalırdınız, əgər yadınıza düşürsə. Və mənim o vaxtdan Abbasov Loğmandan səmimi münasibətim olmuşdur və bu münasibət 93-cü ilin 3 günə qədər davam eləmişdir və bu gündən sonra da onun evlatları ilə, onun qohumu ilə, vəsi ilə
Ne kadar ki biz yaşayırız, Loğman gibi şehitler bizim kalbimizde yaşayacak. Allah onu hoşça dilesin, kovunlarına sebep yaparız. Sağ olun. Çıkış sözü, tabii ki kendimizin sahip seçilen ziyalarından, müellimlerinden birine vermek isteyelim. O insana ki 1988 yılında düşman başkaldıran vardı. Yani halkımıza karşı propagandalarıyla çıkış ettiği vaktin elinde silah görmüşüm. Her bir formada, her bir mundirde görmüşüm. Söhbet Garip Meldim'le gelir. Buyursun Garip Meldim, zahmet olmasın. Lomba'nın bir yerde, Kurban Lomba'nın bir yerde herhalde olmuştu. Yani bugün bizim aslında kendimizin iki şehidi var. Nizami Şükür'le bu günde ama 31 yıl geçir. Ben hem söylemişim ki o kez ki eline silah alıp neticesini bilmeden yani dövüş meydanında her şey olur. Adamlar 41-45. iller muharebesinin evvelinden aklına can geçip hiçbir güle de değmeyip adamlar birinci dövüşe girip birinci dövüşlere helak olup 500 istilak altında bir düşmene bir güle bakabilmeyip Karabağ muharebesi bilerek kimse bəxti getirip lafı dövüşlerden sağ çıkıp İgitliyi adı sağdan birden direk düşüp ama ben ile hesap ediyorum ki kim o silahı özüne layık bilip götürüp düşman tarafa bir neçe adım gelipse onun hamısı kahramandır. Çünkü esas mesele o kararı kabul edemek. Esas mesele odur ki işimi, kişimi, ailemi koyup bile bile tehlikenin üzerine gidersen. Lovman da o tehlikenin üzerine giden Merzili kent sakinlerinden biriydi. Feyli müddetler kulluk eledi, uzun müddet. Mesela benim kimsine bakanda onun kulluğunun ömrü daha uzun oldu. Ve nihayette de Mersin'de kentin sağ salına çıkmıştı. Tayinde varmış. Allah eyliyle bir yere, Kurban ol Allah eyliyle bir yere, tezeden kendine kaydığında her ikisi orada şehit olmuştular. Ben hadise yerine gelende bizim uşaklar, mevzu uşaklar bilmem kimler gelmiştiler. Hiç o vaktan sonra ben onları tanıştırmadım görün. Döndüğünü de götürüp hazır şeklinde yanaşır sevgiyle koyup yakın evlerden at melefe filan da getirip üstten dörtmüştüler. Ve ben hiç cesaret edeyim onun hiçbirinin yüzünü açıp bakmadım. Öyle oradan başı geldi. Koyduk başına gönderdik etti. Hemen gün dövüşe akşam çağırdı. Eğmeni kaydı. O birinci dövüşte olduğu gibi kentten çıktı. Ve onlar taraftan da biz taraftan da ölen oldu. Yani hiç kes ebes yere ölmüş. Kim eğer o ölümün mahvedeceği yere kesten gelirse kahramandır. Allah kendi şehitlerimizin hamsına rahmet eylesin. Allah o silah götürüp gelenlerin ölenlerine mehmetlesin, kalanlarına can sağlığı versin. Çok şükür ki aradan 28 yıl geçenden sonra bizim hemen o şehitlerimizin kısası demiyorlar ki hala 100% değil. Ama demiyorlar ki alınır. Şükür bugün.
Allah bu son görüşlerde de şehit olanlarımızı rahmet eylesin. Yaralananlara şefa versin. İştirak edenlerin de hamısında ömür uzun canınıza veresin. Çok sağ olun. Hamınıza da bugün burayı yaşanlar hamısına. Teşekkür ederim ki yine bir günde eziyet çekin. Bugün size zehmet çekip gelmişsiniz. Siz teşekkür ederim. Ve sizin dediğiniz sözü kuvvet olarak deyim ki, ebes yere deyim ki, ben bütün şehitlerimiz hakkında danışanımda şehit kahraman ifadesi işledim. Bütün şehitlerimiz belli kahramandır. Ve bugün de şehit kahramanımız Lohman Abbasov'un bayağı dediğim gibi burada dostları, kohumları, yakınları iştirak edeyim. Onlardan biri de hele rahmetliğin uşaklık dostu, aynı zamanda kohumu, cephe yoldaşı, Elbrus Kurbanoğlu da buradadır. Zehmet olmasa söz ona verir. Gelmişsiniz, hamınız öz eziyetinizi halal eder. Çok sağ olun.
Mən də bütün gələnlərin hamısına təşəkkür edirəm. Hamımızın gələn ayaqları var olsun. Bacının qardaş haqqında danışmağı çətindir. Özümü yaxşı bilirəm. Roman elə qardaş idi ki, onun haqqında nə qədər danışsan azdır. Bizim üçün çox çətin oldu. Allah bütün şəhidlərə rəhmət eləsin, qadilərə can sağlığı versin. Bütün Loğmanı istəyənlərə, bütün qohumlara, hamısına təşəkkür edirəm. Bugünkü gündə bizi tək qoymadınız. Hamınız rəhmət çəkdiniz. Hamınıza dərin təşəkkürümüz bildirirəm. Çox sağ olun ki, belə gündə bizi hamınız yad edəsiniz. Sağ olun. Mənə də gördüyünüz üçün çox sağ olun. Mən də bugün bura gələnlər hamısına öz təşəkkür edirəm. Biz sahibəm gəldiyiniz üçün çox sağ olun deyirəm. Allah hamısının canlarını sağ versin. Bir də belə çıxınlar, elimizə, babamızə, əmimizə şəhid qismət eləməsin. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Mən də böyüklərdən üçün istəyirəm. Yolma gedənlər, olmanlarları çox gövdə edib. Hamısı çox səhətini görür. Mən bütün onlarla çox təxri edirəm. Çox onlarla gurur duymaq ki, Roman adlanları odaklar oldular. Bütün mən üçün burada edirəm ki, Roman yenikən sağlık odaklarının başında inşallah var. Geçən 29 günüydü, Roman yediklərini tatlıq. Anlarımız sayəsində onu çox görür. Təmbərana eləmədi, özünüz dedik, bu illəri inşallah ürəyindən keçən bütün işləyən adamlar hamısı getdilər, ziyarət edədilər, gəldilər, Allah hər zamanda birlikdə olmanızı, bir günümüzə bilə, arxətlər olmanızı bizə Allah da qismət edəsin. Çox sağ olun, çox sağ olun. Tüm gələnlər hamısına təşəkkür edirəm, gələn ayaqlarımız var olsun, həmişə Allah yaxşılığını qismət edəsin. Tüm şəhidlərimizə Allah rəhmət edəsin, məkanları cənnət olsun. Mədəlisimizdə kəndimizin tanınmış ziyalarından digəri də, yəni tərəqqi medallı, əməkdar müəllim Allah verdi, nəsib oğulda iştirak edir. Zəhmət olmasa, buyur. Bu gün nədir bir oğul? Bu gün, yəni, çox düşündürücü, həni şeylərdə qalan bir gün. Müdürlüklərə belə bir sözü var, onu xalqı, evli milləti üçün gərəkli olan, həyatında sağ olan vaxtı gərəkli olan insanlar üçün deyib, deyir ki, ölmək üçün dünyaya gəldi, ölmək üçün doğuldu, həyatda əbədi qalmaq üçün isə həyatdan köşkü getdi. Bugün Loğman onlardan biridir. Eli üçün, xalqı və milləti üçün şəhidlik zirvəsində ucalan bir oğlu, bir mərzilə balasıdır. Eşq olsun Loğmana, onun yolunu tutanlara, eli vətəni xalqı üçün qan tökənlər, elin sabah gülü döyülənlər heç bir vaxt ölmürlər. Loğman da onlardan biridir. Mən bugünkü gündə Loğmanın balalarını ərsəyə, boya başa çatdırdığına görə, gözəl övladlar böyüdüyünə görə onun həyat yoldaşının qarşısında başa yerə. Çox sağ olsun ki, belə bir övladlar böyüdür. Mən inanıram ki, şəhid kimi yox, elimizin, obamızın mənzilinin bir oğlu kimi, bir vətəndaşı kimi, bunlar da elimiz, obamız bir yerə toplaşanda xalqımıza, kəndimizə böyük qiymətlər göstərəcək. Loğman tarix yazanlardan biridir. Hər bir xalqın, millətin özünün yazılmış tarixləri var. Mən inanıram ki, mərzili tarixində, Ağamın tarixində, eləcə də Azərbaycanın qəhrəmanlıq simvolu tarixində Loğman kimlər əbədi qalacaqdır. Mən mərzili məktəbinin müəllimi olmuşam və bugün də müəllim işləyirəm. Çox sevinirəm ki, bugün burada öz mərzillərimi görürəm, öz tanış sifətlərini görürəm.
Merziler kaybedecek merzili. Ama onların adlarını ebedileştirmekten ötürü ben her bir kese müracaat edirim. O vakti hansımız mektepte işleyecekse, hansımızın elimizde büyük salahiyet olacaksa, ben birinci nöbet onlara yüzünü tuturam ki, onların adı hem de haradasa merzinin bir küçesine verilsin. Merzinin bir ağlarının bir küçesine, elin obasına verilsin. Bunlar için biz yanlarda çalışmalıyız. Eləcə də mərzili şəhidlərinin biri də yaddan çıxmamalıdır. Mərzildə məktəbimiz açılacaq. O sinif şah, o siniflərin hər birinin onların birinin adı vermək lazımdır. 5-ci A sinifi Abbasov Loğman adına. 7-ci B sinifi Plantezov Plantez adına. Mərzilinin bir mənə də şəhidi unutulmamalıdır, yadda qalmalıdır. Bugün bizim cəhidatlar, bugün bizim hücrə yaşamalımız, övlatlarımızı böyütməyimiz, ondan sonra ne bileyim uğurlarımızdan sonların çiğnlerinden bu günlerde onlar bizi yaşatan. Dün onlar toprağın altındadırlar. Onlar belə deyək ki bir oruç toprağa çevirdiler. Ama bütün bize Qarabağı kaytardılar. Bütün bize Ağdamı kaytardılar. Bəyatlar Hüseyin onun adı çok düzgün deyil. Birinci, ikinci Qarabağ müharibəsi yoktur. Var vətən müharibəsi, var Qarabağ müharibəsi. Onlar öz canları bağısına, kanları bağısına bir okucu torbağa çevirdiler. Ama bütövbükdə bize Qarabağımızı qaytardılar. Bütövbükdə bize Ağdamımızı qaytardılar. Bütövbükdə bize mərzini qaytardılar. En başlıcası ise bize qeyrətimizi, namusumuzu, şərəfimizi, elimizi, obamızı qaytardılar. Bundan qiymətli ne ola bilər? Rəhmətli Qulu müəllimin bir fikri vardı. Deyirdi ki, hərflərlə də naxışlar düzəltmək olar. Məsələn, xalq sözünün hərfləri yerini dəyişəndə qalq sözü olur. Mənə bir şey olmuş ki, rəşi gözümdən deyən bir fikir düzəltmədir ki, Abram sözünün də hərflərinin yerini dəyişəndə bir damla sözü əvvələ gəlir. Onlar, o şəhidlərinin bizə o qaşqınlıq damlamasını, o köşkünlük damlamasını, o başaqlıq damlamasını bizə, bizdən aldılar, tutardılar. Allah onların hızına rəhmət edir. Mən sözünü bir şehrin bir parçasıyla kurtarmak istəyirəm. Şeyh, çəmində çimən dünya, yüzün gözün təmizdir mi? Qalanların yaddaşında gelenlerin əzizdir mi? Bəli, Loğman, sən bizim qəlbimizdəsən, bizim qəlbimizdə həmişə varsan, bütün şəhidlərimizlə birlikdə eşq olsun sənin şəhidliyin uşaqlarına. Çox sağ olun. Təşəkkür edirəm Allah Bütün müəllim. Və deyirəm elə, Məzili müəllimlərinə söz vermə artıcılığını pozmayaq. Vahid müəllimə, Vahid Əhmədova söz verək. Rəhmətli Roman haqqında danışmaq çox çətindir. Yusifləri doğru buldu. Bizim uşaqların ərimiz bir oldu. Ən çox məktəbə gedib gələn vaxtlarımız birlikdə oldu. Rəhmətli Roman nəinki şahidlər, dostlarış arasında, öz kəndimizin cəmaatı arasında da küsürünmədə qərarlar olan bir şəxsiyyət olur. Mən bir fəşiyyə çıxıb, qarşıcağım bir hadisa haqqında İlmuz Qurdalı yəni ki, tapıya bilər. Allah bütün ölənlərimizə rəhmət edəsin. Bizim məhləmizdə o asaqqalarımız 10 gündən bir ayda bir dəfə hər bayramda bir evlə toplaşardı. Biz o işlə gəldik. Həmişə mənim bir qardaşım qərib bu məclisdə olanda bir tərəfində el olsun, bir tərəfdə rəhmətli yollar olacaqdı. Hədəm acı qardı, deyərdi, qərib dur gəl yanıma, el yox qardı. Biri mənim saqqı olundu, biri mənim son olundu. Bunlar hər ikisi mənim döyülən ürəyimdi. İndi doğrudan da söylədiyim kimi, bu istəyir oradan çıxar arasında, halk cəmat arasında elə bir istəyir münasibət yaratmışdı ki, adam bunları eşitdikcə, yarı sağlıqca biraz özünə gələ bilmir. Eyni zamanda rəhmətli Roman bildiyiniz kimi, həm kəndimizdə, həm rayon mərkəzində o işləyir. O işlədiyi yerdə də, o idarə işçiləri ilə də hamısıyla elə bir istəyir münasibət qurmuşdu ki, necə deyilir, belə hamısının kontrolmətlərini qazanmışdır. Heyf ki, kəndimizin müdafiəsi uğrunda döyüşdə
aramızda etti. Üzgün, üçü günden bizimle birlikte değilse de onun ruhu bizimle. Onun adı yaşıyor. Onun özü, yüreği, bile derdim ki bizim yüreğimizin başındadır. Biz onu hiçbir vakit moda bilmeliyiz. Allah ona rahmet eylesin. Farkı yoktu. Özü yoksa da kız olan farkı yoktu. Onun evlatları her biri bir olmandı. Allah onların her birinin yüzüne veresin. Allah onların uzun ömür, can sağlık kısmet eylesin. Lokmanın gözünün kavalarıyla birlikte onun o nebelerine Allah korusun. Allah bütün şehitlerimize rahmet eylesin. Amin. Teşekkür ederim. Mecliste şehit kahramanımızın daimi sabırla iştirak edeceğiz. Zahmet olmasa bir kişi buyurun. Özünü müdafiye destekler vermiştir. Hem de
önde gidin. Hemşe önde gidin. Allah rahmet eylesin. Allah geride kalanlarına kalsın. Zahmet olmasa burada şehrimizin yakın dostlarından yeniden yoldaşlarından iştirak edenler var. Vakıf buradaydı. Kardeşim Nazım buradaydı. Öyle şehrimizin buradasıydı. Hasan buradaydı. Buyursun. Üçüne de eyvahlı söz verdim ki çekiliş daha Allah tamam. Bakın bu şehrimde rahmet eylesin. Allah'a emanet olun.
Onu onların ben dedim sen maaşına orada. Hala çok olanlar. Bugün yani bana da söz verdiğinize göre sırrına kararım güvenilir. Ben uzun müddet Norman'la Ağlam rayonu Menzil kentinde iş yoldaşı olmuşum. İş yerimiz yakın olur. Her gün bir yerde olmuşum. O kadar mihriban çırpardı ki hiç bir tanışma mümkündü. Bizim ailevi denklerimiz de var. Ben onun yoldaşına öz minnettarımı güvenilirim ki ve Allah bir derneği zirvesine ucaldı, şehit oldu.
Ona görə bütün şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin, onun övladlarına uzun ömür can sağlığı. Bu günləri atasının bu cür bu məclisində iştirak elədilər, bu tədbiri qurdular və tədbir iştirakçıları onların sözünü eşidib. Başda Yusuf müəllim olmaqla bu məclisi təşkil elədiyinə görə sizə də öz minnətdarlığımı bildirirəm. Allah rəhmət eləsin, balalarına torpaq sanı, ömür versin. Üzləri ağ olsun ki, bu günləri onlar bu əziyyəti çəkib onu yad elədilər. Çox sağ olun, minnətdarım. Sağ olun, təşəkkür edirəm. Bütün cənab qonaqlarınızın hər birinə təşəkkür edirəm. Allah bütün ölənlərinizə rəhmət eləsin. Mən atam haqqında heç də qarşılamaram. Mən ancaq sizin danışdıqlarınızdan, inəyə qədər danışmalarından bilirəm. Mən nə gördük, nə yaşadık, nə görək. Dördüncü gündə mən 12 yaşımda şəhərdən çıxmışım. Keçən il gedib qəbrini tapanda mən elə həqiqətən elə bildim ki, o tarix elə 2022-ci ildir, 93-cü ildir. Mən üçün bu dəqiqə elə biləm ki, mən atam birindi, rəhməti ilə şəhid olub. Bu gündə onu qəbri ziyarət edirik. Şükür ki, onu bizə yaşadan şəhidlərimiz, qazilərimiz, onların hər birinə Allahdan rəhmət edirəm, qazilərimizə can sağlığı. Bu gün, gələrim, onun haqqında mən nə danışmağa haqqım da yoxdur, belə getirsək, çünki mən nə danışa bilərəm ki? Danışanlar hamısına təşəkkür edirəm ki, dəyərli vaxtınıza varib gəldiniz, dəyərli sözlərinizi dediniz, çox sağ olun, minnətdarım. Və haqqınızı halal edin, çox sağ olun. Ağlamaq lazımdır. Şəhid üçün ağlamaq lazımdır. Biz
qələbə rəmzidir. Dövlətin, ölkənin nümayəndələri ki. Biz qələbə çalmışıq. Bir Loğman qələbə çalmışıq. Bir Loğman kimi şəhidlərimiz olmasa, tarix kimi şəhidlərimiz olmasa, biz bu qələbəmizi tamamlaya bilməzdik. Yəni, dövlətimiz, ölkəmiz, ön cəhbə, arxa cəhbə birləşir, inşallah biz qələbə edilmişik. Amma biz mərziliyik, mərzili camatmalıq. Mənim bayaqda ürəyimdən çox şeylər keçir, çox şeylər keçir. Görürsən, biz kəndə qaydanda nə tapılacaq? Loğman yalıbasındadır. Loğman həmşə bizim darbazan mağazından, elbrusla keçərdilər, səhər tezdən gidərdilər. Ağdama gidərdilər. Orada bir restoran vardı, dişləyərdilər. Ağdamda ən bəhs gedər restoranlara biriydi. Yəni, Loğmanla, elbrusla biz təxrir edirdik ki, kəndimizdə belə olanlar şəhər düşdü. Bəzən də mənim avtobus pulumu verirdilər. Elbrusla Loğman gələrdi, 30 qəpiydi avtobusa. Loğman rəhməti qabala düşəndə mən də pulumu verirdi, Elbrus da verirdi. Sonra bildim ki, Elbrus bu nəyə verir? O bildim ki, bizdən qohum olmaq üçün verir. Bu tələf var. Amma buna baxmayaraq, mən həmişə yəni, kəndimizdə mən çox olmamışam, amma kəndimizdə fikir etdir ki, bu dövrlərdə bu ağır dövrlərdə nəyəsə dəstəyimiz olur. Hansısa dəstəyimiz olur, fikir etdir. Amma bu günləri mən onu demək istəyirəm ki, bu kəndimizin 39 nəfər şəhidi var. Mən onlara təqib edirəm. Onların valideyni qabını başlayır. Onlar doğan ananın əldən edirəm ki, belə oğullar sayəsində bizim kəndimizdə vətənimizin uğrunda şəhid olan taylarımızı vermişik, haqqımızı vermişik. Hamımız istəyir ki, kəndlərə gedək baş çəkir. Başqalar tez-tez gedirlər, kəndlərinə baş çəkirlər. Amma bizim ürəyimizdə gecə gündüz yatanda ilə kəndə sarı yatırıq, xəyalımızı qururuq, görəsən kəndə gedinə birinci palata quracaq, əvvəl patlarda yaşayacaq, qonşularımız tanıyacaq, yan obasında kim qalıb, kim var, kim yox. Ədalətin bir sözü var. Qonşuyuq bərdədir. Deyir istəyərəm ki, kəndə gedəm 10 gün yaşayam, 10 gündə sonra öləm. Biləm ki, orada Hüseynəm oradadır. Burada Əhəd oradadır. Qurban kişi oradadır. Bəbir kişi oradadır. Bəşir kişi oradadır. Millət kişi oradadır. Cənnət oradadır. O cəmaatı görüb, onca gün yaşayıb ölmək istəyir. Yəni, biz o xəyallarımız var, kəndə qayıtma xəyallarımız. Bizim şəhidlərimizi bu günlər axtarıb, arayıb, tapana qədər bizim itkinlərimiz var. Bu günlər Loğmanın məzarı tapılıb, o hissi övladları hansı tərzdə istəyirsə, biz onu tərzdə qəbul edirik. Bir onu danışa bilməyən dostları var. Qəhrəlilər, yəni kəndimizdə elə yadigarlar var ki, o yadigarları özümüz bildik, özümüzdən baş eşliyini bildik. Bizim dağqanımız var, Alı kişimiz var, Qara Heydarımız var, Həsən Xan kişi var, Önü axsaqqallarımız var, Qıçəklərimiz var. Bizim kənd, ziyalı kənd, Əsafan kişi o kəndin böyük adlı sanlı müəllimlər, məhkəmimiz olub, burada müəllimimiz olub, böyük alimlərimiz olub. Biz elə belə kəndində sakinlərə deyək ki, mən bütün bəzi cəmatını gəlməyəm. Öz elindim, obamla, günlər, qoran müəllimlər var, ondan asıl mərzilər var. Yəni, bu günə bizim yeni yetinə zamanlarımızda mərzilin adını yaşayanlar hər birinin öz təşəkkürünü bildirir ki, bugün biz mərzildik. Biz mərzildik. Amma nə qədər torpağımız tələbə əldə eləmədiyimiz növdən bizim ölənlərimiz olur. Onlar mənəvi şəhidlərimizdir bizim. Torpaq həsrətliyinə, el həsrətliyinə, oba həsrətliyinə, kəndimiz həsrətliyinə. Hətta ölən vaxtı kətdən torpaq gətirin, onun qəbrinizdə döktük ki, bəlkə sakitləşə, mənəvi sakitləşə.
Ama innen belə ne kadar ki kəndə qayıtmamış ölən qalanımız olursa arxayın ölüm olacaq. Yəni torpağımız alınıb inşallah gələcəyimiz parlaqdır. Gələcək övladlarımız üçün ölkəmizdə problem qalmır. Ona görə bütün məclis cəmaatına minnətdaram. Bu işi təşkil edənlərə təşəkkür bildirirəm ki, mən də dəvət elədiniz, mən də vaxtlandım, gec gəlsəm də belə gəlib iştirak etdiyimə görə söz minnətdarım. Baxma ki, mən mollalı verirəm. Amma mən öz kəndim üçün yanan, bağlanan bir adamam. Öz elim babamın iyin, iyindən zövq alırım onun. Yəni kəndimiz elə bətər də şeydir ki, körpə uşaqdan soruşurlar ki, bal şirindir, can şirindir. Deyir ki, bal şirindir. Hemen uşaq böyüyür, 15-20 yaşına çatır, 15 yaşına çatır. Hemen uşaqdan soruşurlar ki, bal şirindir, can şirindir. Can şirindir. Biraz da erkenleşir, biraz da metinleşir. 20-21 yaşına çatır, hemen uşaqdan soruşurlar ki, can şirindir, bal şirindir, vətən şirindir. Deyir, vətən şirindir. O vətən şirindir ki, onun yolunda ölməyə dəyir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hacım, təşəkkür edirəm. Sizi hamı tanıyır. Yəni, rəhmətlərdə Respublika səviyyəsində tanınan insansınız. Amma mən bir məsələni deyim ki, hələ 92-ci ilin hər gün qapıları şəhid xəbərləri duyan vaxtıydı. Və sorudan ardıcılıqla maraqlandım. Qohumlarımın birinin şəhid mərasimində Hacı Ramazan iştirak edildi. Ağaclar tutduq və sonra ki, mənim hesablamalarıma görə 5000-dən artıq şəhidin dəfnində birbaşa iştirak etmiş şəxsdir. Təşəkkür edirik. Və məzil haqqında dediyiniz üzrə bir iki rəqəm demək istəyirəm. Bugünləri alimlərimizin başda bunu məlum olmaq şərtidir. 42 nəfər, 15 nəfər xanımdır. Yazıçılarımız var. Əməkdar artistlərimiz var. Nə bilim, hansı təbiyyədə desək, yəni mənzilini getirmələri var. Bir daha sizə təşəkkür edirəm və başda oturan 3 nəfər ilahiyyətçi. Hər birinizə təşəkkür edirəm, məclis əhlə adamı. Sağ olun, həmişə qeyd işlərdə olasınız. Loğman şəhid, Loğman Rüşad və həqqəl-i Fatiha. Bismillahirrahmanirrahim. Ar-Rahmanirrahim. Ehdinə sıratın müstəqim, sıratın ləzinə nəhəmələhim, qayr-ı məqdur və ləhəmələhim. Bismillahirrahmanirrahim. Qul hüm Allah əhəd, Allah-u səməd. لم يلد ولم يولد ولم يكن له كفوا احد. الله رحمت الرسول الله احسان حسناتları قبول etsin. Allah'ın kerem selamı izzetini Allah biz şöyleyle arzın imtihanı çekmesin. Allah Teala bizim işgalden azad olmuş arazilerimizde çalışanlarımızı, yol çekenlerimizi, ihtikallerimizi, qaçqınlarımızın yerləşmiş əziyyət çəkənlərimizi güclü qüvvət əta eləsin. Allah Tala tezliklə bizim ordumuza güclü qüvvət əta eləsin. Allah Tala tezliklə Zəngəzur yolumuzu açsın. Bu bizim gedib gəlişliyimizlə ermənilərin bağlı çatlasın. Burada göy gurulduyanda, burada hava soranda elə bir dikki erməni atır. Biz də ona gəldikcə bu ermənilər yatmasın, 30 ildə onlar İran kimi qıvrılsınlar, türlər Azərbaycana gələk bu yolu getdikcə də Allah Teala onu nəsib eləsin bizlərə, Allah Ali Baş Komandanımıza can sağlığı versin ki,
yani müharibəsi sülh yoluna bizim o işğalda qalan ərazilərimizi azad etsin. Çörəyin, sələqat Muhammed Ali Muhammedə, Allahümme salli ala Muhammed. İnşallah 2-3 dəqiqə vaxtınızı alacağım. Müslüm müəllim, məclisi idarə edin, mən də molladığımı bildirim ki, mən də mollayam. Şəhidimizi, biz dinimizi, dini əyənlərimizdən riyad eləyək. Onların ruhları şad eləyək. Onlar bizim üçün həmişə əziz iranı olur. Buna görə də inşallah Allahümme salli ala Muhammedin ve ali Muhammed. Adam Allah ucurna ve ucurkum bil musibetina bil Hüseyin aleyhisselam. وجعلنا وإياكم بسوره مع إمام المهدي من قائم آل محمد صلوات عليه أجمعين فلا يأتك جر جفا إلى هر قلب قانا دندر Hemşe gülşenşin hesaba döndürdün. Hemşe işteleydir bedası dünyanın. Tegafül eylemekine yoktur vefası dünyanın. Günde atamı kalbime sallam, günde atamı kalbime sallam, evden çıkıyor kapıdan bağlayam, her gün aldım haber, dedi akşam gelir. Her gün haber aldım anamdan deyi akşam gelir, akşam gelir. Akşam oldu seher. Hey kaşalardı Allah, şefek saraldı. Atam gelmedi, atam gelmedi. Gözlerim saraldı, atam gelmedi. Kalbimi kemalar, kem ve müsteyalar. Gözlerim eşkiler dolar. Yol gözlemekten düştüm ayaktan, ayaktan. Hamı yetimi tan uzaktan, uzaktan. Yatma gayb içinde bir oyan Hüseyin'im. Yatma gayb içinde bir oyal senin, Şabi'den kayıttı karıvan senin, karıvan kayıttı karıvan senin. Gözse bağrımı deldim, aç gözüm bacım geldim. Gözse bağrımı deldim, aç gözüm bacım geldim. Dur yaralı kardeş, dur vefalı kardeş, dur vefalı kardeş. Hicrodumda yaşadım.
şuruşuna geldim. Hicrodumda yandım, şuruşuna geldim. Zülmünü kurtardım, ahli kime geldim. Kabrin üstte kardeş, Ermeni'ne geldim. Kabrin üstte kardeş, Ermeni'ne geldim. Yatma ey şahit. Kabrime bacım kurban, yatma ey şahi etşan. Kabrime bacım kurban, dur yaralı kardeş, dur vefalı kardeş, dur vefalı kardeş. Köçeden de aldım ben kenara cismin, köçeden de aldım ben kenara cismin. Kumlar üstte üryan, kaldı para cismin. Kim koyun mezara, para para cismin. Kim koyun mezara, para para cismin. Zeynep'e eyan eyle, halimi beyan eyle. Zeynep'e eyan eyle, halimi beyan. Dur edim hekayet, başımın kazasın. Kerbü belasın, kofe macerasın. Zeynep el şahin, kalbimin yarasın. Kalbimin yarasın. Kim çekip o peykanı, ya gene ahırdanın. Kim çekip o peykanı, ya gene ahır kanlı. Dur yaralı kardeş, dur vefalı kardeş, dur vefalı kardeş. Kabrimin kenarı kaş olaydı kellet. Kabrimin kenarı kaş olaydı kellet. Harc eyleyedim zehrimi bu saniyet. Peykenimde bir yer kalmayıp salatıyet. Serbestel cerahetti, kemçiden elametti. Dur yaralı kardeş, dur vefalı kardeş, dur vefalı kardeş. Sen kimi yetirdin, ahdimi tamam eyyem. Sabredip dayandım şanıya. İbni kabrin üstte gelmişem selamaya. İbni kabrin üstte gelmişem selamaya. Gülşenim kazan oldu, kavetim keman oldu. Gülşenim kazan oldu, kavetim keman oldu. Dur yaralı kardeş, dur vefalı kardeş, dur vefalı kardeş. Yatma kabr içinde bir oyan Hüseyin. Şami'den kayıttım karivan Hüseyin. Kısa varımı derdim, askerim bacım geldim. Kısa varımı derdim, askerim bacım geldim. Dur yaralı kardeş, dur vefalı. Dur yaralı kardeş, dur vefalı kardeş, dur vefalı kardeş. Sümme selamun aleyküm ya ahlel muhabbetin ve rahmetullahi ve berekatin. Allahümme ci'al azâna ve bükâna bi khâtir imam Hüseyin aleyhisselam ila ruhin merhumin el mehmucem şehitlerinin ruhları şad. Rabbi Muhammed Aleyh Rabbi Fatiha'tim Esselam. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil Alemin. Errahmanirrahim Maliki Yevmiddin. İyâke ne'abdu ve iyâke nestaîn.
Allah rahmet eylesin, Allah kabul etsin, Allah.